Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın ürək damar cərrahı Arzu Vahidoğlunun sponsorluğu ilə baxırsınız. Ayaqlarınızda şişkinlik, ağrı, varikoz varsa 050 742 22 33 nömrəsinə zəng edib həkimin qəbuluna yazıla bilərsiniz. Dünya Səhiyyə Təşkilatı yenə dünyanın bütün liderlərini və səhiyyə xidmətində müəyyən vəzifələrdə çalışan şəxsləri, alimləri bir araya toplamağa davam edir. Bütün dünya gələcək növbəti pandemiyalardan narahatdır. Sujetimizdə isə biləcəyik ki, hansı dəyişikliklər bizi gözləyir. Gələcək pandemiyaları nəzərə alıb, dünyalar hansı qanunları məhz indi qəbul edəcəklər. Gəlin birlikdə baxaq. Ümumdünya Səhiyyə Təşkilatının Beynəlxalq Səhiyyə Qaydaları Dəyişikliklər üzrə işçi qrupunun 8-ci iclası bitib. İclasda Beynəlxalq Səhiyyə Qaydalarının iştirakçısı olan dövlətlər düzəlişlər haqqında razılaşma istiqamətində mühüm addımlar atıb. Ümumdünya Səhiyyə Assambleyası mayın 27-sindən iyunun 1-inə qədər keçiriləcək. Onların fikrincə bu tarixi addım dünyanı gələcək ictimai səhiyyə fövqəladə hallarına daha yaxşı hazırlayacaq. Beynəlxalq ictimaiyyətin pandemiya təhlükələrini aşkar etmək üçün COVID-19 pandemiyasından sonra beynəlxalq Səhiyyə qaydalarının iştirakçı dövlətləri tərəfindən təklif edilən düzəlişlər yekun işlərin aparılması məqsədi ilə mayın 16-sı və 17-sində davam etdirilən növbəti iclasda müzakirə ediləcək. Baxılması və müzakirəsi nəzərdə tutulan dəyişikliklər Ümumdünya Səhiyyə Assambleyasına təqdim olunacaq. Qəbul edilən düzəlişlər müəyyən müddətdən sonra bütün iştirakçı dövlətlər üçün qüvvəyə minəcək. Ət xalları bir çoxlarında var və çox güman ki, sizin özünüzdə də məhz bu cür melanoma adlanan balaca ət xalları var. Lakin bəzən bunlar xərçəngə çevrilir və dəri xərçəngi ən ağrılı və insan həyatına son verən ən təhlükəli xallardan biri sayılır. Dünyada isə bu melanomalar əleyhinə peyvənd hazırlanıb. Artıq ikinci təcrübəsi bitib. Bilirsiniz ki, istənilən peyvəndin təsdiqlənməsi üçün 3 mərhələ keçməlidir. İkinci mərhələdə təsdiqlənib və əgər 3-cü mərhələdə də peyvənd öz təsdiqini tapsa, onda nəinki melanomalardan və onun xərçəngindən bütün dünya qurtulacaq, həm də məhz bu peyvənd vasitəsi ilə gələcəkdə yarana biləcək melanomaların da qarşısı alınacaq. Birlikdə baxaq. Mütəxəssislər yüzlərlə xəstədə dünyada ilk melanoma əleyhinə fərdiləşdirilmiş mRNA xərçəng peyvəndini sınaqdan keçirməyə başladım. Melanoma dünyada hər il təxminən 132 min insanda aşkar olunur və yüksək həyati təhlükə yaradır. Hal-hazırda cərrahiyyə əsas müalicəsidir, baxmayaraq ki, bəzən radioterapiya, dərmanlar və kimyoterapiyada istifadə olunur. İndi ekspertlər hər bir xəstə üçün xüsusi hazırlanmış və xəstəliyin təkrarlanmasının qarşısını almaq üçün bədənlərdən xərçəng hüceyrələrini ovlamağı əmr edən yeni vaksin sınaqdan keçirirlər. İkinci sınaq uğurla tamamlanıb, peyvəndlərin melanoma xəstələrində xərçəngin təkrarlama riskini kəskin şəkildə azaltdığı sübut edilib. İndi isə yekun üçüncü mərhələyə start verilib. Nəyə görə infarkt məhz səhər saat 6-dan 9-a qədər baş verir? Bu barədə Baku City Hospitalın kardiologu Validə Ağayeva danışıb. Doktor bizə nəyə görə səhər erkən vaxtlarda infarktla üzləşdiyimiz haqqında çox maraqlı detallar və məsləhətlər verib. Gəlin birlikdə baxaq. İnsanların gecə infarkt keçirməsi ilə bağlı araşdırma aparılıb, səbəblər açıqlanıb. Bununla bağlı Baku City Hospitalın kardioloqu Validə Ağayeva danışıb. Həkim bildirib ki, bədənimizdə 5 və 7 litr arasında qan var və bunun bir qismi sudur. Həddindən artıq su itirildiyi zaman qan tüntləşir. Bu hal yay istisində və gecə saatlarında daha çox baş verir. Bildiyiniz kimi, infarkt daha çox səhər saatlarında baş verir. Statistikaya görə səhər saat 6-dan 9-a kimi daha çox infarkt qeydə alınır. Bunun bir neçə səbəbi var. Normada gecələr insanlarda ürək döyüntülərin sayı azalır, təzyiq enir, qanın sürəti azalır, maddələr mübadiləsi yavaşlayır. Səhər saatlarında bütün bu proseslər fəallaşır. Təzyiq qalxır, ürək döyüntülərin sayı artır, qan dövranı sürətlənir, qan laxtalanır. Bu proseslər infarkta səbəb olur. Həmçinin mütəxəssis bu halların qarşısını almaq üçün gecə yatmamışdan əvvəl 1-2 stəkan su içməyi tövsiyə edir. Bundan əlavə araşdırmalar göstərir ki, gün ərzində suyu düzgün qəbul edən insanların infarkt riski azalır. Bədəninizdə suyun düzgün qəbul edilib-edilməməyini bilmək üçünsə sidiyinizin rənginə baxmağınız kifayətdir. Əgər sidik tünddürsə, deməli daha çox su içməyə ehtiyac var.
Bir çox xəstəliklərin həm dərman üsulu ilə, həm də inyeksiya ilə, yəni iynə ilə müalicəsi mümkündür. Bəs görəsən, hansı doğrudur? Əgər bir dərmanın həm tablet forması, həm də inyeksiyası varsa, hansını seçmək daha düzgündür? Bu barədə Baku City Hospitalın uroloq-androloqu Mirhikmət Qiyasov danışıb. Baxaq görək, doktor hansı müalicə üsuluna üstünlük verir? Evdə sistem qoşdurmaq düzgün deyil. Dünyada belə bir qayda var ki, inyeksiya formasında antibiotik yazacaqsınızsa, xəstə stasionar şəraitdə müalicə almalıdır. Bu sözləri Səhiyyə Televiziyası ilə Araz FM-in birgə layihəsi olan sizin doktor verilişində qonaq olarkən uroloq-androloq doktor Mirhikmət Qiyasov deyib. Bizdə inyeksiya formasında evlərdə vurulur, amma bir Avropada və ya Amerikada gedib də inyeksiya formasında hər hansı bir ya infuziya formasında olsun deyə sistem şəklində olsun. Ümumiyyətlə, evdə sistem qoşdurmaq belə bir anlayış yoxdur dünyanın heç bir yerində. Əgər bir xəstəyə inyeksiya formasında və ya infuziya formasında nəsə verəcəksənsə, bu mütləq stasionar müalicə olmalıdır. Həmçinin həkim evdə antibiotik vurmağın fəsadlarından da bəhs edib. Stasionar şəraitdə vaxtlı-vaxtında icra olunmalıdır. Evdə bunu vaxtlı-vaxtında edə biləcəksənmi? Şəraitin evdə, deyək ki, bir tibb müəssisəsində inyeksiyanı eləyən insanın bu baxımdan bir təcrübəsi və təlimlərdə qoşulub bir diplomu var, bir müəyyən elmi savadı var. Amma ev şəraitində adətən bunu edən insanların bir çoxu evdə kimdənsə görüb eləyən insanlardır ki, bunun təcrübəsi yetərlidirmi? Yəni, bir deyək ki, əzələ iynəsi vurulandan sonra həmin iynənin yerinin absesləşdiyi az olmur. Ümumi cərrahlar bu işlə məşğuldurlar, düzdür. Yəni, infeksiyalaşa bilər və ya damara, belə deyim, hər hansı bir dərman maddəsini vurarkən düzgün düşməyə bilər, belə deyim, damarı zədələyə bilər və s. və ilaxır. Yəni, bu evdə vurulan şeyin nə qədər effekt bir də şey var əlbəttə ki, dərman vurduqsa buna bir orqanizmin reaksiya verə bilər, hansı ki, bu stasionar şəraitdə olarsa, xəstəxana ümumiyyətlə şəraitində olarsa, bu həkim briqadası var, bir müdaxilə ola bilər, anafilaktik şok da verə bilər, hansı ki, xəstə reanimasiyada düşə bilər buna görə. Ev şəraitində nə edə bilərsiniz? Deyək ki, vurduz hər hansı bir reaksiya və s. və ilaxır baş verdi. Sizin təcili yardımın gələcəyi qədər vaxtda və ya sizin xəstəxanaya çatdıra biləcəyiniz qədər vaxtda bəzən gec ola bilər. Eyni zamanda uroloq müxtəlif xəstəliklərin müalicəsində eyni adlı tablet və inyeksiyaların fərqindən də danışıb. Nə vaxt inyeksiya, nə vaxt tablet məsələsinə qalarsa, tablet formasında daha stabil xəstələrdə, əgər bir problem yoxdursa, bəzi dərmanların düzdür, biomənimsənilməsi yetəri qədər yüksəkdir. Yəni, onun infuziya və ya tablet forması ilə olması arasında ciddi bir fərq yoxdur. Amma əlbəttə ki, inyeksiya formasında olanların biomənimsənilməsi daha yüksəkdir. Effektivliyi daha çoxdur. Çünki oral qəbul elədiyimiz, deyək ki, bir kəskin piyolnefritlə və ya prostatitlə bir xəstə gəlib, siz ona oral dərman verdiniz, o mədə bağırsaq sistemindən həzm olunacaq, qara ciyərdə bir işləmə məruz qalacaq, ondan sonra bədənə yayılacaq, amma inyeksiya forması belədir ki, birbaşa bədəndədir artıq. Əgər bir insanın problemi varsa, yəni əməliyyat keçiribsə, artıq ümumi cərrah buna müəyyən müddət qidalanmasında qadağalar qoyub. Bu hal isə yalnız inyeksiya formasında istifadə edilir, deyə Mirhikmət Qiyasov bildirib. Cinsi zəifliyini aradan qaldırmaq üçün diri-diri kərtənkələ yiyən adam. Soruşanda ki, niyə belə eləyirsən, deyir, nənəm, ulu babam, hamısı deyirdilər ki, əgər cinsi zəifliyin varsa, tut diri-diri kərtənkələni ye. Əlbəttə, kərtənkələ həşəratlarla qidalanır, tərtəmizdir, onu elə götürüb belə də yemək olar, amma məsləhət görür ki, yeməmişdən əvvəl azma suyla yaxalayasız. İmpotensiyanı aradan qaldırmaq üçün diri kərtənkələ yiyən kişi bütün dünyada gündəm mövzusu oldu. Tayland sakini Çantaburi əyalətindən olan 59 yaşlı Somali adlı kişinin ailəsi onun cinsi həyatını yaxşılaşdırmaq üçün canlı kərtənkələ yediyini görəndə media ilə əlaqə saxlayıb. Somali jurnalistlərin qarşısına çıxıb və qohumlarının dediklərinin doğruluğunu divar boyunca sürünən kərtənkələni tutaraq dərhal onu yeməklə sübut edib. Müsahibə zamanı Somali uşaq ikən nənə və babası
atasının kərtənkələ yediyini açıqlayıb. O bildirib ki, baba və nənəsindən bu heyvanın Viagranı əvəz edə biləcəyini öyrənib. Sonmaya həmçinin kərtənkələ yedikdən sonra ereksiyanın yaxşılaşdığını da qeyd edib. Kişinin sözlərinə görə kərtənkələ yemək təhlükəsizdir, çünki onlar yalnız kiçik həşəratlarla qidalanır. Kənd yerlərində yaşayan sürünənləri isə daha təmiz hesab etmək olar, deyə o bildirib. Buna baxmayaraq, Somay yenə də yeməkdən əvvəl kərtənkələni su altında yumağı tövsiyə edib. Artıq çörək bişirəndə içinə bol-bol milçək qatacaqlar, səbəb isə milçəkdən hazırlanan zülalların çörəyi qorumağıdır. Həm gec xarab olur, həm də insan orqanizminə kifayət qədər xeyirdir. Bu barədə Rusiyada çörək bişirənlər deyir, hansı ki, milçəkləri özləri bilərəkdən çoxaldırlar və saxlayırlar. Onlar deyir ki, bizim milçəklər təmizdirlər və qətiyyən heç bir mundar şəraitdə olmurlar. Onları xüsusi olaraq bunun üçün yetişdiririk. Nəzərə alsaq ki, bütün dünya kolanın müxtəlif böcəklərdən hazırlandığını bilir, amma buna baxmayaraq onu içir. Demək, gün gələcək milçəkli çörəklər də insanların ən çox xoşuna gələn dadlı çörəklərdən olacaq. Birlikdə baxaq. Milçəkdən çörək bişirməyə başlanıb. Bu barədə Rusiyanın Skolkovo İnnovasiya Mərkəzinin Zen platformasındakı kanalında məlumat verilib. Layihəni Arxangelsk vilayətindəki müəssisədə qara əsgər milçəkləri yetişdirən biolaboratoriya şirkəti həyata keçirir. Şirkət yağsız həşəratlardan tərkibində zülal miqdarı çox olan çörək hazırlamağı öyrənib. Araşdırma nəticəsində məlum olub ki, belə çörəklər daha uzun müddət saxlanılır və çörək kəsilməsə 5-7 gün xarab olur. Həmçinin qeyd olunur ki, unun hər kiloqramına 1-2 qram həşərat zülalı əlavə olunarsa, maya və mayasız xəmirin yetişmə prosesi 2 dəfə tez baş verir. Şirkət hesab edir ki, milçəyə qarşı insanlarda əks fikir olduğundan bu cür çörəklərə ilk vaxtlarda tələb olmaya bilər. Amma davamlı və inandırıcı izahlarla insanlarda belə çörəklərin normal və hətta faydalı olduğuna dair inam yaranacaq. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın ürək damar cərrahı Arzu Vahidoğlunun sponsorluğu ilə baxdınız. Ayaqlarınızda şişkinlik, ağrı, varikoz varsa 050 742 2233 nömrəsinə zəng edin və ağrılarınızdan qurtulun. Əgər daha çox xəbər oxumaq istəyirsinizsə, sağlamolun.az saytından maraqlı tibb xəbərləri oxuya bilərsiniz. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.